Xəzər dənizində batma təhlükəsi ilə üzləşən şəxslər xilas edilib. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, Nazirliyin kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidməti tərəfindən Mingəçevir sularında xilas etmə məntəqələrinin ərazisində və Qızılqum sularında xilas etmə məntəqəsindən kənarda qeyri-çimərlik ərazidə çimərkən batma təhlükəsi ilə üzləşən 4 nəfər xilas olunub.